Bəli, hərbiçilərimiz arasında əhəmiyyətli sayda itkilərimiz var. Bu, böyük faciədir. Bu sözləri Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov-Skinifsa müsahibəsində verib. Peskov əlavə edib ki, Rusiyanın Ukraynadakı xüsusi əməliyyatının məqsədlərindən biri 3-cü Dünya Müharibəsi təhlükəsinin, o cümlədən nüvə silahına malik NATO ölkələrinə qarşı təhlükənin qarşısını almaqdır. Qeyd edək ki, martın 25-də Rusiya Müdafiə Nazirliyi Ukraynadakı müharibədə 1351 hərbçinin öldürüldüyünü açıqlayıb. Ukrayna tərəfi isə Rusiyanın 19 minə yaxın hərbçisinin məhv edildiyini bildirib.